Gürcüstanın keçmiş prezidenti Mikheil Saakashvili həbsdə ölərsə, Avropa parlamenti Gürcüstanın Avropa İttifaqına üzvlük iddiasını təsdiqləməyəcək. Bunu parlamentin aparıcı partiyası, Avropa Xalq Partiyasını təmsil edən Polşalı deputat bildirib. Saakashvili ilə Gürcüstanın Avropa İttifaqına daxil olması perspektivləri arasında parallellər prinsipşə imperativdir. Hər ikisi ayrılmazdır. Keçmiş prezident həbsdə ölərsə, Avropa parlamenti heç vaxt Gürcüstanın Avropa İttifaqına üzvlüyünə səs verməyəcək deyə Deputat Twitterdə yazıb. Gürcüstan 2022-ci il martın 3-ündə Moldovaya ilə eyni gündə və Ukraynadan 2 gün sonra Avropa İttifaqına üzrlü üçün müraciət elədi. 2022-ci il iyununda Avropa Komissiyası Gürcüstana namizəd statusu verilməsinə tövsiyə etməkdən imtina elədi. Bildirib ki, Gürcüstan yalnız müəyyən şərtlər yerinə yetirildikdən sonra namizəd statusu alacaq. Saqashvilinin durumu yayılan görüntülərə hər birimizə təbii ki, məlumdur bir çox dünya liderləri əslində başda elə Zelenko olmaqla çağırış elədilər ki, ə, onun vəziyyəti yürüyaçı deyil, həm də ona köməklə bağlı müxtəlif çağırışlar da oldu. İndi də Avropa parlamentindən belə bir çağırış var və ə, əslində həm də Gürcistan qabağına bununla bağlı bir şərt də qoyulur ki, müəyyən bir humanitar öhdəliklər yerinə yetirilməlidir. Ə, əks təqdirdə Gürcistanın Avropa ittifaqına özvliyü müzakirə olunmayacaq. Bax belə.